dolar yine kalkıp. Nagana Tuga, sen de dolardısa yaşadın gaga. Erzak da kalkıp, kosunmaya oldu. Ne tersen gaga. Hem şey yevişmekte. Ben bankrottayım, kreditimi veremem ya. Ondan Allah'a dolar kalktı, evim yıkıldı. Ay elbin özüm başa düşen oğlansın. Sevgi zat istiyor az. Zır zır göz o yaşın töhmözdə. Get qolundakı nakleykalar sil. Nətər dedi qaqan. Pərvanə bilirdi hərdən Şəmdəki yer yirgəmdən Sən onu soruşma məndən Sənin olsun, sənin olsun Ya açım, beni evlənəndə də gəzməyə aparacaqsan? Ha sən göz oyayım, o baxır sən ər o xasiyyətinə. Bambalı köpək oğlu. Nə olur təbi? O Əlifsat da aynə tərsən. Sal başını adanım. Deyirəm siz yaşamırsan ha. Ha, bratanlıq qaqan bir dənə samanlıq çəkib. Yaxşı da. Ha, bah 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 bah. Əlifsat uşaqların tərbiyəsini pozma. Əsanat qəlbi və. Ay bərəkəllah. Dövrana bax dövrana hoppa da yığılmışıq cana hop. Hoppa, dövrana bax dövrana, hoppa, da yığılmışıq cana, hoppa, ləzzət edər hər insana, hoppa. Salam, mənim adım Badidi, siz mali boy vaxtı zəyin vura bilərsiniz. Tapsam ürəkdən sevəcəm, yaxşı qız axtarıram, tapmasam subay verəcəm, yaxşı qız axtarıram. Qalınan danışma mənlə Zambara buz koy zaman oğlan Kişi kimi şəxsiyyəti var Hər tərəfdə hörməti var Azaz buna bax zəhləm gedir də bununla Akazuçka matişiyənin biriymiş bu Dostum de Az nə dostu özü və hörmət elə Gəlir palit eləmə Ay Aaa balam necəsən Az dur qızqırt! Öküz! Öküz dədəndir! Adam bir moç eləyər zat! Az dur ayağa! Mal! Mənim bu gözəl qızıma! Duxu var kimsə pis söz desin! Əgər kimsə desə! Dədən onun anay, nay, nanay! Nəzə gözlə burad. Ola pis əsəbləşib. Tutsam mələdəcəm. Qaqaş burada üçdən bir spantov görmədim. Hara getdilər? O tarafa. Sal burad öpürəm. Qanımız getdi. Biz qalib gələcək. Yox. Mən dedim qalib gələcək. Yox. Ənə siz mənlə məzələnsə olsa kəlləni qoyaram çırılarsa olsa. Bildi olsa, bildi olsa, bildi olsa, bildi olsa, bildim. Davay oyna. Ay ben ne geçengem ay Allah Sanki bir modelem ay Allah Ay ben ne geçengem ay Allah Sanki bir modelem ay Allah Müəllim, baxın potu akşam akşam nəyə baxır Buna dala baba cividi Canı yanmış Gəl potu getdik Harada qalır bu? Ermanovda müəllim Transda dolar ha Şampun çək Işığı söndür yataqda Vəziyyətimiz pisdi sən öl, yaman krizisdi sən öl Getdi manat dollara qurban Bir manat 55 köpü ağzımızdan gəldi köpü Evin yıxılsın qara böhran Azadlıq! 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 Necəsiz? Mənim adım İlviyyədi? Nə qəşək qızdı bu? Cındır! Sən o kün odakı zat, vampir gədə deyilsən, edik, hə? Bip, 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 edik, hə? Mart daşıram, xətirvə dəyməsin, hə?
Çəkirəm mən nöşəliyəm, günəşənin dəmindəyəm kayfımı. Sən yetim, kayfımı söndürmə, sən yetim. Açaq abı. Ha bu deyga. Mera hai dunya mein la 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 o jim jim jim.